Dərdli qadın, saçları dağınıq qadın, külək səpdi tellərini. Bu həyatdan söylə görüm, nə üzdürdü əllərini? Fikir, xəyal, qüssə, kədər, göz yaşı bükdü belini, verib baş-başa dərdinlə yaşamısan illərini. Çəkib hər ağır yükü sən, ürəyinə zülm etmisən. Nə bir dosta, nə yoldaşa öz dərdini deməmisən. Çıxıb bütün sınaqlardan polad kimi bərkimisən. Çarpışaraq, vuruşaraq, döyüşərək böyümüsən. Ucalardan uca qadın, zəhmətlə ucaldı adın. Yaşayıb cavanlığını heç bilmədin gənclik dadın. Bu yaşına gəlib çatdın, nə gördün ki, nə yaşadın? Bu həyatı özün üçün yaşamadın. Dərdli qadın. Dedilər ki, dedilər ki, nəyin yoxdur? Nədir bu qüssə, kədər, qəm? Eh. Demədilər tellərinə nə tez düşdü bu bəyaz dən. Başın üstdən çəkilmədi nə bulud, nə duman, nə çən. Qucaqladın öz özünü, özünə dost olan qadın. Yumub həyata gözünü, gedəcəksən bir gün sən də. Biləcəklər qiymətini bu dünyada, sən köçəndə. İndi səni sevməyənin sevəcəkdir sən öləndə. Nə faydası? Nə faydası bu sevginin qəbir evinə sən gedəndə? Üzündən heç əskik olmur kədərli gülüşün, qadın. Parçalanmış qəlbinlə var həyata dönüşün, qadın. Kimsə səni anlamadı. Bu dünyada, bu həyatda. Bundan sonra özün üçün var yaşa.